Qaçaq Şahmalı. Giriş. Azərbaycan xalqının keçdiyi uzun və çətin tarixi yol, saysız hesabsız igidlər, el qeyrətini uca tutan mərd insanlar yetirmişdir. Bu igidlərin bir qismi dövlət başçısı, sərkərdə, el ağsaqqalı və ya söz ustası kimi tanınmış, bir qismi isə xalqın ağır günlərində onun haqqını qorumaq üçün silaha sarılmışdır. Belə insanların çoxu xalq arasında qaçaq adı ilə tanınmışdır. Lakin bu ad yalnız qanundan gizlənən adam mənasını daşımamışdır. Azərbaycan el düşüncəsində qaçaq, hər şeydən əvvəl haqsızlığa boyun əyməyən, zülmə qarşı çıxan, yoxsulun arxasında duran, namus və qeyrəti hər şeydən üstün tutan igid kimi dəyərləndirilmişdir. Buna görə də xalq yaddaşında yaşayan qaçaqlar haqqında söylənən rəvayətlər, qoşmalar və el söhbətləri onların yalnız döyüşkənliyini deyil, həm də mənəvi böyüklüyünü yaşatmışdır. Azərbaycan qaçaqçılıq hərəkatı xalqın ağır yaşayışından, yad hökmranlığın yaratdığı sıxıntılardan və yerli ağaların zülmündən doğmuşdur. Torpağından, halal zəhmətindən və haqqından məhrum edilən insanlar çox vaxt öz haqlarını başqa yol ilə qorumağa məcbur olmuşlar. Elə buna görə də qaçaqların böyük əksəriyyəti xalq arasında düşmən deyil, elin dayağı sayılmışdır. Onların adı çəkiləndə cəsarət, mərdlik, sözə sədaqət, kasıba dayaq olmaq kimi anlayışlar yada düşmüşdür. Azərbaycanın müxtəlif bölgələrində yaşamış çoxlu məşhur qaçaqlar olmuşdur. Onların sırasında Qaçaq Nəbi, Qaçaq Kərəm, Qaçaq Süleyman və başqa igidlərin adları bu gün də hörmətlə çəkilir. Həmin igidlər sırasında Qaçaq Şahmalı da özünə məxsus yer tutur. O yalnız silah gücü ilə deyil, xalqın dərdinə şərik olması, haqsızlığa qarşı barışmaz mövqeyi və mərd davranışı ilə yadda qalmışdır. El arasında onun haqqında uzun illər boyu müxtəlif rəvayətlər söylənmiş, aşıqlar onun igidliyini tərənnüm etmiş, yaşlı nəslin yaddaşında isə o, haqq uğrunda mübarizə aparan el oğullarından biri kimi qorunub saxlanmışdır. Qaçaq Şahmalının yaşadığı dövr Azərbaycan tarixinin ağır çağlarından biri idi. Həmin illərdə xalq həm yad hakimiyyətin, həm də yerli varlı təbəqənin ağır təzyiqi altında yaşayırdı. Kəndlilər zəhmətlə becərdikləri torpağın bəhrəsindən tam istifadə edə bilmir. Çoxlu vergi verməyə məcbur olur. Bəzən isə öz doğma yurdunu tərk etmək məcburiyyətində qalırdı. Bu ağır şərait insanların ürəyində narazılıq yaradır. Bir çox igidlərin haqsızlığa qarşı silahlı mübarizə yolunu seçməsinə səbəb olurdu. Qaçaq Şahmalı haqqında yazılı bilgilər başqa məşhur qaçaqlarla müqayisədə daha azdır. Lakin xalq yaddaşı onun haqqında çox qiymətli bilgiləri qoruyub saxlamışdır. El arasında dolaşan söyləmələr, aşıq söyləyişləri və nəsildən nəslə keçən xatirələr onun xarakterini, həyat yolunu və xalq arasındakı yerini müəyyən qədər öyrənməyə kömək edir. Bu cür bilgilər xalqın yaddaşından süzülüb gəldiyi üçün onlar yalnız bir insanın deyil, bütöv bir dövrün düşüncəsini və dünya görüşünü də əks etdirir. Qaçaq Şahmalı haqqında danışarkən, onu yalnız silahlı mübarizə aparmış bir şəxs kimi təqdim etmək düzgün olmazdı. O, yaşadığı dövrün ictimai hadisələrinin yetirdiyi bir şəxsiyyət idi. Onun taleyi minlərlə kəndlinin taleyi ilə bağlı idi. Xalqın üzləşdiyi çətinliklər onun həyat yolunu müəyyənləşdirmiş, baş verən hadisələr isə onu elin haqqını qorumaq uğrunda mübarizəyə aparmışdır. Buna görə də Qaçaq Şahmalının həyatı təkcə bir insanın ömür yolu deyil, həm də həmin dövr Azərbaycan kəndlisinin yaşayışının, düşüncəsinin və mənəvi aləminin güzgüsü sayılır. Xalq yaddaşında yaşayan igidlərin əsas xüsusiyyətlərindən biri onların var dövlət toplamaq istəməmələri olmuşdur. El arasında dolaşan rəvayətlərdə belə insanlar əldə etdiklərini ehtiyacı olanlarla bölüşür, kasıbların haqqını qoruyur, köməksizlərin yanında dayanırdılar. Qaçaq Şahmalı haqqında söylənən rəvayətlərdə də bu xüsusiyyətlər aydın görünür. O, öz şəxsi mənfəətini deyil, elin namusunu və haqqını üstün tutan insan kimi tanınmışdır. Buna görə də sadə insanlar ona arxadayaq kimi baxmış, onun adını ehtiramla yad etmişlər. Qaçaq Şahmalının igidliyi yalnız döyüş meydanında göstərdiyi cəsarətlə ölçülmürdü. O, verdiyi sözə əməl edən, dostluğa sədaqət göstərən, düşmən qarşısında əyilməyən, çətin anda soyuqqanlı davranan insan kimi tanınmışdır. Bu xüsusiyyətlər xalqın gözündə onu adi silahlı adamdan fərqləndirmiş, el qəhrəmanı səviyyəsinə yüksəltmişdir.
El ağsaqqalları onun haqqında danışarkən mərdlik, doğruluq və ədalət sözlərini yanaşı işlətmişlər. Qaçaq Şahmalının adı ilə bağlı yaranmış rəvayətlərdə onun sadə insanlarla davranışına xüsusi yer verilir. Deyilənlərə görə o heç vaxt zəifə əl qaldırmaz, yoxsulun malına toxunmaz, uşağa, qocaya və qadına hörmətlə yanaşardı. Bu davranış qaydaları Azərbaycan xalqının qədim əxlaq ölçülərinə uyğun gəlirdi. Elə buna görə də xalq onu yalnız igid deyil, həm də yüksək mənəviyyata sahib insan kimi qəbul etmişdir. Azərbaycan xalqının yaddaşında yaşayan qaçaqların hər biri müəyyən bölgə ilə bağlı olsa da, onların şöhrəti çox vaxt yaşadıkları yurdun sərhədlərini aşmışdır. Qaçaq Şahmalı haqqında danışılanlarda illər keçdikcə müxtəlif el-obalara yayılmış, onun adı mərdlik rəmzinə çevrilmişdir. İnsanlar çətin vəziyyətə düşəndə, igidlərin xatirəsini yada salmış, övladlarına onların həyatından örnəklər göstərmişlər. Beləliklə, Qaçaq Şahmalının adı yalnız keçmişdə yaşamış bir insanın adı kimi deyil, həm də xalqın mənəvi dəyəri kimi qorunub saxlanmışdır. Tarix yalnız böyük döyüşlərin və hökümdarların salnaməsi deyildir. Tarix eyni zamanda sadə insanların yaşadığı çətinliklərin, onların haqq uğrunda apardığı mübarizənin və gələcək nəsillərə qoyduğu mənəvi mirasın tarixidir. Qaçaq Şahmalı da həmin mənəvi mirasın mühüm daşıyıcılarından biri olmuşdur. Onun haqqında danışmaq yalnız bir igidin həyatını öyrənmək deyil, həm də Azərbaycan xalqının azadlıq sevgisini, ədalət duyğusunu, mərdlik anlayışını və el birliyinə verdiyi yüksək qiyməti anlamaq deməkdir. Qaçaq Şahmalının uşaqlıq və gənclik illəri. Qaçaq Şahmalının uşaqlıq və gənclik illəri haqqında yazılı qaynaqlarda geniş məlumat qorunub qalmamışdır. Lakin xalq yaddaşında yaşayan söyləmələr və el arasında nəsildən nəslə ötürülən xatirələr onun zəhmətkeş ailədə böyüdüyünü, kiçik yaşlarından ağır həyatın çətinliklərini gördüyünü göstərir. O, uşaqlıq çağlarından halal zəhmətin qiymətini bilmiş, torpağa bağlı böyümüş, kənd həyatının bütün ağırlıqlarını yaşamışdır. Həmin dövrdə kəndli ailələrinin gündəlik yaşayışı asan değildi. Əkin-biçin, maldarlıq, odun tədarükü, su daşınması və başqa ağır işlər ailənin bütün üzvlərinin çiyinlərinə düşürdü. Şahmalı da uşaqlıq illərindən bu zəhmətin içində böyümüş, əməksevərliyi ilə seçilmişdir. Azərbaycan kəndlərində uşaqlar yalnız ailənin övladı kimi deyil, həm də elin bir üzvü kimi tərbiyə olunurdular. Böyüklərə hörmət, kiçiklərə qayğı, qonşuya kömək, çətin gündə bir-birinin yanında olmaq uşaqlara erkən yaşlardan aşılanırdı. Şahmalı da bu dəyərlər içində boya başa çatmışdı. O, yaşlı insanların söhbətlərini diqqətlə dinləyər, keçmiş igidlər haqqında deyilənləri yadda saxlayar, haqq ilə nahaqqı ayırmağı öyrənərdi. Bu tərbiyə onun gələcək həyat yolunun formalaşmasında mühüm yer tutmuşdur. Uşaqlıq illərində təbiətlə sıx bağlı həyat keçirən, Şahmalı dağları, meşələri, çayları və dərələri yaxşı tanımışdı. Mal-qaranı otarmaq, uzun yollar qət etmək, sərt hava şəraitində işləmək onu həm dözümlü, həm də çevik etmişdi. Sonralar qaçaq həyatı yaşadığı dövrdə dağ yollarını, cığırları və gizli keçidləri yaxşı bilməsi onun ən böyük üstünlüklərindən biri olmuşdur. Bu bilik kitabdan deyil, uşaqlıq illərinin zəhmətindən və təbiət qoynunda keçən günlərdən qazanılmışdı. Şahmalı gənclik çağlarında sağlam bədən quruluşu, cəsarəti və çevikliyi ilə yaşıtları arasında seçilirdi. O, at minməyi, silah işlətməyi, uzun yol getməyi və çətin şəraitdə yaşamağı bacarırdı. Həmin dövrdə kənd gəncləri üçün bu bacarıqlar gündəlik həyatın ayrılmaz hissəsi idi. Çünki hər bir kişi ailəsini, malını və yurdunu qorumağa hazır olmalı idi. Şahmalı da bu qayda ilə böyümüş, mərdlik və dözümlülük onun xarakterinin əsas cəhətlərinə çevrilmişdi. El arasında danışılan rəvayətlərdə qeyd olunur ki, Şahmalı haqsızlığa uşaqlıqdan dözə bilməyən adam olmuşdur. Kiminsə zəifə zülm etdiyini görəndə buna etiraz edər, haqqın tapdanmasına sakit baxmazdı. Bu xüsusiyyət onun təbiətindən gəlirdi. O, gücü yalnız özünü göstərmək üçün deyil, haqqı qorumaq üçün işlətməyin doğru olduğuna inanırdı. Bu düşüncə sonralar onun bütün həyat yoluna yön vermişdir. Şahmalının böyüdüyü dövrdə kəndlərdə yoxsulluq geniş yayılmışdı.
Bir çox ailələr öz zəhməti ilə dolansa da, qazandıqları məhsulun böyük hissəsini müxtəlif ödənişlər kimi verməyə məcbur qalırdılar. Quraqlıq, məhsulsuzluq və başqa çətinliklər insanların həyatını daha da ağırlaşdırırdı. Belə şəraitdə böyüyən gənclər həyatın sərt üzünü erkən yaşlardan görürdülər. Şahmalı da bu ağır günlərin şahidi olmuş, insanların çəkdiyi əzabları öz gözləri ilə görmüşdü. Onun xarakterində ən çox diqqət çəkən xüsusiyyətlərdən biri sözünün üstündə dayanması idi. El arasında verilən söz yazılmamış qanun sayılırdı. Şahmalı da verdiyi vədə əməl edir, dostluqda sədaqəti hər şeydən üstün tuturdu. İnsanlar ona inanır, çətin gündə ona arxalanırdılar. Bu etibar sonradan onun xalq arasında böyük hörmət qazanmasının əsas səbəblərindən biri olmuşdur. Şahmalı yalnız güclü bədənə malik değildi. O, iti düşüncəsi və hadisələri düzgün qiymətləndirmək bacarığı ilə də seçilirdi. Böyüklərin söhbətlərindən nəticə çıxarır, tələsik qərar vermirdi. Hər işi ölçüb biçməyə çalışırdı. Bu xüsusiyyət sonralar təhlükəli vəziyyətlərdə onun düzgün yol seçməsinə kömək etmişdir. Gənclik illərində kənd həyatında keçirilən el şənlikləri, əmək birliyi və el yığıncaqları insanların bir-birini daha yaxından tanımasına şərait yaradırdı. Belə məclislərdə Şahmalı da mərd davranışı, təvazökarlığı və düzgün danışığı ilə seçilirdi. O, lovalıq etməz, özünü başqalarından üstün tutmazdı. Əksinə, zəhmətsevərliyi və sadəliyi ilə insanların rəğbətini qazanırdı. Şahmalının ailəsində aldığı tərbiyə, onun gələcək həyatında mühüm yer tutmuşdur. Böyüklərə ehtiram, ailə adına ləkə gətirməmək, zəifə arxa durmaq və namusu hər şeydən üstün tutmaq kimi anlayışlar onun xarakterinə dərindən hopmuşdu. Həmin dövrdə insanın var dövləti deyil, adı və şöhrəti daha qiymətli sayılırdı. Şahmalı da bu düşüncə ilə yaşamış, adını həmişə uca tutmağa çalışmışdır. Gənclik illəri onun həm fiziki, həm də mənəvi cəhətdən möhkəmləndiyi dövr olmuşdur. Ağır zəhmət onu dözümlü etmiş, xalq arasında gördüyü haqsızlıqlar isə onun ədalət duyğusunu daha da gücləndirmişdi. Elə buna görə də sonralar həyatında baş verən hadisələr qarşısında geri çəkilməmiş, çətinliklərdən qorxmamış və öz inandığı yoldan dönməmişdir. Onun xarakterində formalaşmış mərdlik, sədaqət, dözümlülük və haqsevərlik sonraki bütün ömür yolunun əsas dayağı olmuşdur. Dövrün ictimai vəziyyəti. Qaçaq Şahmalının yaşadığı dövr, Azərbaycan xalqının ağır sınaqlarla üzləşdiyi çağlardan biri idi. Həmin illərdə ölkənin müxtəlif bölgələrində yaşayan insanlar gündəlik dolanışıq uğrunda böyük çətinliklər çəkirdilər. Əkinçilik və maldarlıq əsas dolanışıq qaynağı olsa da, zəhmətlə yetişdirilən məhsulun böyük hissəsi müxtəlif ödənişlərə gedirdi. Kəndli öz əli ilə becərdiyi torpağın bəhrəsindən istədiyi kimi yararlana bilmir, ailəsinin ehtiyaclarını ödəmək üçün gecə-gündüz çalışmalı olurdu. Bu ağır yaşayış tərzi xalqın güzəranını gündən-günə pisləşdirir, insanların gələcəyə olan ümidini zəiflədirdi. Kəndlərdə yaşayan ailələrin çoxu kiçik torpaq sahələrinə sahib idi. Həmin torpaqlarda əldə olunan məhsul ailəni dolandırmağa bəzən kifayət etmirdi. Quraqlıq dolu, sel və başqa təbii hadisələr məhsulu məhv etdikdə kəndlinin vəziyyəti daha da ağırlaşırdı. Belə vaxtlarda insanlar borc almağa məcbur qalır. Sonradan həmin borcu ödəmək üçün uzun illər əziyyət çəkirdilər. Borcun artması ailələrin yoxsullaşmasına, bəzi hallarda isə torpaqlarını itirməsinə səbəb olurdu. Həmin dövrdə kəndlərdə varlı və kasıb təbəqə arasında böyük fərq yaranmışdı. Varlı adamlar daha geniş torpaq sahələrinə, çoxlu mal-qarıya və müxtəlif imkanlara malik idilər. Kasıb ailələr isə ağır zəhmət hesabına yaşamağa çalışır, bəzən ən sadə ehtiyaclarını belə ödəyə bilmirdilər. Bu fərq insanlar arasında narazılığın artmasına gətirib çıxarırdı. Xalq ədalətli yaşayış arzulayır, haqqının qorunmasını istəyirdi. Sadə kəndlilər yalnız dolanışıq çətinliyi ilə deyil, müxtəlif haqsızlıqlarla da üzləşirdilər. Güclü olanın zəifi sıxışdırması, haqqın tapdanması, yoxsul ailələrin hüquqlarının nəzərə alınmaması cəmiyyətdə dərin narazılıq yaradırdı. Bir çox hallarda sadə insan öz haqqını tələb etməyə belə çəkinirdi. Çünki onun arxasında dayanan güclü bir dayağı yox idi. Bu vəziyyət xalq arasında ədalət uğrunda mübarizə aparan igidlərə ehtiyacı artırırdı.
Azərbaycan kəndlərində el birliyi həmişə böyük dəyər sayılmışdır. Kənd əhalisi çətin günlərdə bir-birinə kömək edir. Yasda da, toyda da birlik nümayiş etdirirdi. Bir ailənin dərdi çox vaxt bütün kəndin dərdi hesab olunurdu. Bu birlik insanların ağır günlərə dözməsinə kömək etsə də, baş verən haqsızlıqları tam aradan qaldıra bilmirdi. Elə buna görə də bəzi igidlər xalqın haqqını qorumağı öz üzərlərinə götürürdülər. Bu dövrdə mərdlik, sözə sədaqət, namus və qeyrət anlayışları xalqın həyatında xüsusi yer tuturdu. İnsan haqqında hökm onun var dövlətinə görə deyil, davranışına görə verilirdi. Verdiyi sözə əməl edən, zəifə kömək göstərən, el içində düz danışan adam hörmət qazanırdı. Əksinə, yalan danışan, haqsızlıq edən və zəifə zülm göstərən insan el arasında nüfuzunu itirirdi. Qaçaq Şahmalı da məhz belə mənəvi ölçülərin hökm sürdüyü bir mühitdə yaşamışdır. Dağlıq və meşəlik yerlər həmin dövrdə qaçaqların sığınacaq yerlərinə çevrilmişdi. Sıldırım qayalar, sıx meşələr və çətin keçilən cığırlar onları təqib edənlər üçün böyük maneə yaradırdı. Bu təbii şərait qaçaqların uzun müddət mübarizəni davam etdirməsinə kömək edirdi. Lakin bu həyat rahat değildi. Daim təhlükə ilə üz-üzə qalmaq, gecələri açıq havada keçirmək, soyuq, aclıq və susuzluqla mübarizə aparmaq böyük iradə tələb edirdi. Belə ağır həyata yalnız dözümlü və məqsədindən dönməyən insanlar tab gətirə bilirdilər. Xalqın igidlərə olan sevgisi də məhz bu dövrdə daha da güclənmişdi. İnsanlar öz haqlarını müdafiə edən şəxsləri gizlətməyə, onlara ərzaq verməyə, yol göstərməyə və təhlükədən xəbərdar etməyə çalışırdılar. Bu yalnız bir insana kömək etmək deyildi. Xalq bunu öz ləyaqətini və haqqını qorumağın bir yolu hesab edirdi. Belə münasibət Qaçaq Şahmalı kimi igidlərin uzun müddət xalq arasında yaşayaraq mübarizə aparmasına imkan yaradırdı. Aşıqların söylədiyi qoşmalar, dastanlar və el nəğmələri də həmin dövrün mənəvi həyatında mühüm yer tuturdu. İgid insanlar haqqında deyilən sözlər eldən elə yayılır, onların şöhrətini yaşadırdı. Gənclər bu söyləmələrdən mərdlik, sədaqət və vətən sevgisi öyrənirdilər. Qaçaq Şahmalının adı da xalq arasında məhz bu cür yaşadılmış, onun igidliyi dillər əzbərinə çevrilmişdir. İctimai həyatın ağır olması insanları yalnız fiziki cəhətdən deyil, mənəvi baxımdan da sınağa çəkirdi. Hər kəs çətinlik qarşısında öz xarakterini göstərirdi. Kimisi baş verənlərlə barışır, kimisi isə haqsızlığa qarşı çıxmağı seçirdi. Qaçaq Şahmalı ikinci yolu seçən insanlardan idi. O, xalqın çəkdiyi əzabları yaxından gördüyü üçün ədalətsizliklə barışmağı özünə sığışdırmırdı. Onun sonraki həyatı məhz bu düşüncənin, bu mənəvi möhkəmliyin və xalqına bağlılığın nəticəsi idi. Beləliklə, Qaçaq Şahmalının yaşadığı dövr təkcə ağır güzəran dövrü deyil, həm də mərd insanların yetişdiyi bir zaman idi. Xalqın üzləşdiyi çətinliklər, haqqın tapdanması və insanların ədalət arzusu bu cür igidlərin meydana çıxmasına zəmin yaratmışdı. Qaçaq Şahmalı da həmin dövrün yetirdiyi, xalqın ağrı acısını öz dərdi bilən, mərdliyi və haqsevərliyi ilə seçilən el oğullarından biri olmuşdur. Qaçaq Şahmalının qaçaqçılıq yoluna çıxması. Qaçaq Şahmalının qaçaqçılıq yoluna çıxması onun şəxsi istəyi və ya var dövlət əldə etmək arzusu ilə bağlı olmamışdır. Xalq arasında qorunub saxlanılan söyləmələrdə onun bu yolu seçməsinə səbəb olan başlıca amil, haqsızlıq, zülm və ləyaqətinin tapdanması kimi göstərilir. Həmin dövrdə bir çox Azərbaycan igidləri kimi Şahmalı da qanunsuzluğa və ədalətsizliyə qarşı çıxdığı üçün təqib olunmuş, doğma el obasında rahat yaşamaq imkanı əlindən alınmışdı. Beləliklə, o məcbur qalaraq dağlara çəkilmiş və qaçaq həyatı yaşamağa başlamışdır. Xalq yaddaşında qaçaq anlayışı heç vaxt sadəcə qanundan qaçan adam mənasını daşımamışdır. El düşüncəsinə görə qaçaq, haqsızlıq qarşısında baş əyməyən, haqqını qorumaq üçün silaha sarılan, namusunu və qeyrətini hər şeydən üstün tutan igid idi. Qaçaq Şahmalı da məhz bu düşüncənin daşıyıcısı olmuşdur. Onun haqqında danışılan xatirələrdə bildirilir ki, o heç vaxt səbəbsiz yerə silaha əl atmamış, yalnız məcbur qaldıqda döyüşmüşdür. Qaçaq həyatının başlanğıcı Şahmalı üçün son dərəcə ağır olmuşdur. Doğma evindən, ailəsindən və yaxınlarından uzaq düşmək onun üçün böyük mənəvi sarsıntı idi.
O, uzun illər böyüdüyü yurdu yalnız uzaqdan görə bilir. Ailəsi ilə açıq şəkildə görüşə bilmirdi. Hər addımı təhlükə altında idi. Onu tutmaq istəyənlər daim izinə düşür, hərəkətlərini izləməyə çalışırdılar. Buna baxmayaraq Şahmalı ruhdan düşməmiş, seçdiyi yoldan dönməmişdir. Dağ həyatı böyük dözüm tələb edirdi. Yayın istisi, qışın sərt soyuğu, yağış, qar və külək qaçaqların gündəlik həyatının ayrılmaz hissəsi idi. Bəzən günlərlə isti yemək tapa bilmir, gecələri qayaların arasında və ya sıx meşələrdə keçirirdilər. Lakin bütün bu çətinliklər onların iradəsini sındıra bilmirdi. Şahmalı da belə ağır həyat şəraitində möhkəmlənmiş, hər gün daha ehtiyatlı və daha dözümlü olmuşdur. Qaçaq Şahmalı qısa müddətdə dağ yollarını, gizli keçidləri və sığınacaq yerlərini yaxşı tanımışdı. Uşaqlıq illərində qazandığı təcrübə ona bu işdə böyük kömək göstərirdi. O təhlükəni əvvəlcədən duymağı bacarır, izlənildiyini hiss etdikdə yolunu dəyişir, dəstəsini təhlükəsiz yerlərə aparırdı. Bu bacarığı sayəsində dəfələrlə çətin vəziyyətdən sağ çıxmışdır. Şahmalının ətrafında zaman keçdikcə ona inanan və onun yolunu doğru hesab edən mərd insanlar toplaşmağa başlamışdılar. Bu insanlar müxtəlif səbəblərlə haqsızlığa məruz qalmış, eyni taleyi yaşamış şəxslər idi. Onları birləşdirən əsas cəhət varlanmaq istəyi deyil, ləyaqətlərini qorumaq arzusu idi. Şahmalı belə insanlarla münasibətdə, qarşılıqlı etimada və sədaqətə böyük əhəmiyyət verirdi. Onun yanında olan hər kəs sözünün üstündə dayanmalı, elə və xalqa qarşı hörmətlə davranmalı idi. El arasında söylənilən rəvayətlərdə qeyd olunur ki, qaçaq Şahmalı heç vaxt kasıb kəndlinin malına və ruzisinə toxunmazdı. Əksinə çətin vəziyyətdə olan ailələrə kömək etməyə çalışardı. Ehtiyac içində yaşayan insanların dərdini dinləyər, onların haqqını tapdalayanlara qarşı çıxardı. Məhz bu xüsusiyyət xalqın ona olan hörmətini gündən günə artırmışdı. İnsanlar onu özlərindən biri hesab edir. Çətin gündə arxalarında belə bir igidin olmasına güvənirdilər. Qaçaq Şahmalının adı yayıldıqca onu tutmaq istəyənlərin sayı da artırdı. Lakin xalqın dəstəyi onun ən böyük gücü idi. Kəndlilər təhlükə barədə ona gizlicə xəbər çatdırır, lazım gəldikdə sığınacaq göstərir, ərzaq və başqa zəruri ehtiyaclarını qarşılamağa çalışırdılar. Bu yardım yalnız qorxudan deyil, hörmət və inamdan irəli gəlirdi. Xalq bilirdi ki, Şahmalı onların düşməni deyil, əksinə haqqını qoruyan igidlərdən biridir. Qaçaq həyatında ən mühüm xüsusiyyətlərdən biri sirr saxlamaq idi. Şahmalı həm özünün, həm də yol yoldaşlarının təhlükəsizliyi üçün bu qaydaya ciddi əməl edirdi. Hər kəs öz üzərinə düşən işi bilməli, artıq söz danışmamalı idi. Bu ehtiyatlı davranış onların uzun müddət təqibdən yayınmasına kömək edirdi. Şahmalı tələsik qərar verməz, hər addımı əvvəlcədən düşünər, yalnız vəziyyəti düzgün qiymətləndirdikdən sonra hərəkət edərdi. Qaçaq Şahmalı döyüşə yalnız son çıxış yolu kimi baxırdı. Əgər qan tökülmədən məsələni həll etmək mümkün olurdusa, o bunu üstün tuturdu. Lakin haqsızlıq davam etdikdə və ya xalqın haqqı tapdalandıqda geri çəkilməyi özünə yaraşdırmırdı. Onun cəsarəti təkcə silah işlətməkdə deyil, doğru bildiyi yoldan dönməməsində idi. Bu xüsusiyyət onu xalqın gözündə adi döyüşçüdən fərqləndirərək el igidinə çevirmişdi. Qaçaq Şahmalının qaçaqçılıq yoluna çıxması bir insanın taleyində baş verən dəyişiklikdən daha geniş məna daşıyırdı. Bu, yaşadığı dövrün haqsızlıqlarına verilən etirazın, xalqın ləyaqətini qorumaq istəyinin və azad yaşamaq arzusunun ifadəsi idi. Buna görə də onun adı uzun illər keçsə də xalq yaddaşından silinməmiş, mərdlik, qeyrət və haqsevərlik rəmzi kimi bu günə qədər yaşamaqda davam etmişdir. Xalq arasında qazandığı ad və hörmət. Qaçaq Şahmalının xalq arasında böyük hörmət qazanmasının əsas səbəbi yalnız cəsarətli döyüşçü olması deyildi. Azərbaycan xalqı hər zaman igid insanı yalnız silah gücünə görə deyil, onun əxlaqına, davranışına, doğruluğuna və insanlara münasibətinə görə qiymətləndirmişdir. El arasında ad qazanmaq çətin, onu qoruyub saxlamaq isə daha çətin hesab olunmuşdur. Qaçaq Şahmalı bu sınaqdan üzü ağ çıxmış, mərdliyi, sözünün bütövlüyü və ədalətə bağlılığı sayəsində insanların qəlbində özünə möhkəm yer tutmuşdur. Xalq yaddaşında yaşayan söyləmələrdə Şahmalı kasıbın dostu,
zəifin dayağı, haqsızlığa qarşı çıxan igid kimi təqdim edilir. Deyilənlərə görə o kəndlilərin çətin vəziyyətini yaxından bilir, onların çəkdiyi əziyyətə biganə qalmırdı. Harada haqq tapdanırdısa, harada gücsüz insan sıxışdırılırdısa, Şahmalı buna dözmürdü. Bu xüsusiyyət onu sadə insanların gözündə adi bir qaçaqdan daha yüksək mərtəbəyə qaldırmışdı. El arasında ən çox danışılan cəhətlərdən biri onun verdiyi sözə həmişə əməl etməsi idi. Şahmalı üçün söz namus qədər müqəddəs sayılırdı. O verdiyi vədi heç vaxt pozmaz, dostunu çətin gündə tək qoymazdı. İnsanlar da buna görə ona sonsuz etibar göstərirdilər. Hətta onunla bir dəfə yol yoldaşı olan adamlar belə sonradan onun sədaqətini və mərdliyini başqalarına danışırdılar. Bu sözlər zaman keçdikcə el arasında yayılır, onun şöhrətini daha da artırırdı. Qaçaq Şahmalının sadəliyi də xalqın rəğbətini qazanan başlıca xüsusiyyətlərdən biri idi. O, özünü başqalarından üstün tutmaz, şöhrəti ilə öyünməzdi. Kənd adamları ilə söhbət edərkən onların dərdini dinləyər, yaşlı insanlara hörmət göstərər, uşaqlara mehriban davranardı. Belə rəftar insanların ürəyində ona qarşı sevgi və ehtiram yaradırdı. Çünki xalq hər zaman təkəbbürlü deyil, sadə və səmimi insanları daha çox sevmişdir. Onun haqqında danışılan rəvayətlərdə tez-tez rast gəlinən başqa bir xüsusiyyət də mərhəmət hissidir. Şahmalı günahsız insanlara qarşı sərt davranmaz, onların ailələrinə zərər yetirməzdi. O, yaxşı bilirdi ki, bir insanın günahını onun yaxınlarına yükləmək doğru deyil. Bu davranış onun yüksək mənəvi keyfiyyətlərini göstərirdi. El arasında da belə rəftar böyük insanlıq nümunəsi hesab edilirdi. Qaçaq Şahmalının şöhrəti yalnız yaşadığı kəndlə məhdudlaşmırdı. Onun igidliyi haqqında danışılan sözlər yaxın və uzaq ellərə yayılırdı. Karvan yolları, el yığıncaqları, bazarlar və məclislər bu xəbərlərin yayılmasına kömək edirdi. Hər gedən gələn onun haqqında eşitdiklərini başqalarına danışır, beləliklə də Şahmalının adı geniş ərazilərdə tanınmağa başlayırdı. Xalqın dilində dolaşan bu söyləmələr onun adını zamanın sınağından çıxarmışdır. Ağsaqqallar gənclərə nümunə göstərərkən tez-tez Şahmalının adını çəkirdilər. Onlar deyirdilər ki, insanın gücü yalnız qolunda deyil, vicdanında və doğru yol seçməsindədir. Şahmalı məhz bu keyfiyyətləri ilə seçilmişdi. Gənclərə onun mərdliyi, sədaqəti, böyüyə hörməti və zəifə qayğısı örnək göstərilirdi. Beləliklə, onun adı yalnız keçmişin xatirəsi kimi deyil, həm də tərbiyə vasitəsi kimi yaşayırdı. Aşıqlar və el söyləyiciləri də qaçaq Şahmalının şöhrətinin yaşamasında mühüm yer tutmuşlar. Onlar məclislərdə igidlərin adını çəkir, mərd insanların həyatından bəhs edir, dinləyənlərə haqq uğrunda mübarizənin dəyərini çatdırırdılar. Şahmalı haqqında deyilən hər yeni söz onun xalq arasındakı yerini daha da möhkəmləndirirdi. Bu səbəbdən onun adı yazılı qaynaqlardan daha çox xalq yaddaşında qorunub saxlanılmışdır. Şahmalının hörmət qazanmasının başqa bir səbəbi də ədalətli davranışı idi. O, insanları varlı və kasıb olmasına görə deyil, əməlinə görə qiymətləndirirdi. Doğru danışan, halal yaşayan və başqasının haqqına girməyən hər kəsə hörmətlə yanaşırdı. Bu düşüncə xalqın mənəvi ölçüləri ilə tam uyğun gəlirdi. El buna görə onu öz içindən çıxmış, öz dərdini anlayan bir igid kimi qəbul edirdi. Onun haqqında danışılan xatirələrdə qorxmazlıq da mühüm yer tutur. Şahmalı təhlükə qarşısında çaşqınlıq göstərməz, ağır vəziyyətlərdə belə soyuqqanlılığını qoruyardı. Lakin bu qorxmazlıq düşünülməmiş cəsarət deyildi. O, hər işi ölçüb biçər, yoldaşlarının təhlükəsizliyini nəzərə alar, yalnız zəruri olduqda silaha əl atardı. Bu müdrik davranış həm dostlarının, həm də xalqın ona olan etibarını daha da artırmışdı. Qaçaq Şahmalının qazandığı hörmət ömrü ilə məhdudlaşmamışdır. Onun adı illər keçdikcə də unudulmamış, xalqın yaddaşında yaşamış, nəsildən nəslə ötürülmüşdür. Bugün də onun adı çəkilərkən mərdlik, qeyrət, doğruluq, sədaqət və haqsevərlik yada düşür. Xalqın sevgisini qazanmaq hər insana nəsib olmur. Qaçaq Şahmalı isə öz davranışı, mənəvi bütövlüyü və elə bağlılığı sayəsində bu sevgini qazanmış, Azərbaycan xalqının yaddaşında yaşayan igidlər sırasında öz layiqli yerini tutmuşdur.
Döyüşləri və igidlikləri. Qaçaq Şahmalının adı xalq yaddaşında daha çox onun göstərdiyi igidliklər və cəsarətli davranışları ilə yaşayır. O, silaha yalnız özünü tanıtmaq və ya şöhrət qazanmaq üçün deyil, haqsızlığa qarşı çıxmaq, məzlum insanların haqqını qorumaq məqsədi ilə sarılmışdır. Buna görə də onun iştirak etdiyi qarşıdurmalar xalq tərəfindən adi silahlı toqquşma kimi deyil, haqq uğrunda aparılan mübarizə kimi qiymətləndirilmişdir. El arasında dolaşan söyləmələrdə Şahmalı qorxmaz, tədbirli və çətin anda düzgün qərar verən igid kimi təsvir olunur. Qaçaq həyatı hər gün təhlükə ilə üz-üzə qalmaq demək idi. Şahmalı və onun yol yoldaşları daim izlənilir, onların yeri öyrənilməyə çalışılırdı. Buna baxmayaraq, o, ehtiyatlı davranışı və dağlıq yerləri yaxşı tanıması sayəsində dəfələrlə mühasirədən çıxmağı bacarmışdır. O, heç vaxt düşünülməmiş addım atmır, əvvəlcə vəziyyəti öyrənir, sonra qərar verirdi. Bu xüsusiyyət onu həm bacarıqlı döyüşçü, həm də ağıllı dəstə başçısı kimi tanıdırdı. Rəvayətlərdə deyilir ki, Şahmalı döyüş zamanı yoldaşlarını heç vaxt tək qoymazdı. Əgər onlardan biri təhlükə ilə üzləşirdisə, öz həyatını riskə ataraq onun köməyinə çatardı. Bu sədaqət dəstədə böyük inam yaradırdı. Hər bir yoldaşı bilirdi ki, Şahmalı onları dar gündə taleyin ümidinə buraxmayacaq. Qarşılıqlı etibar qaçaq dəstəsinin ən böyük gücü hesab olunurdu. Qaçaq Şahmalı döyüşlərdə yalnız cəsarətinə deyil, ağlına da güvənirdi. O, açıq qarşıdurmanın zəruri olmadığı hallarda fərqli yollar seçirdi. Məqsədi mümkün qədər az itki ilə öz yoldaşlarını qorumaq və qarşı tərəfin haqsız hərəkətlərinin qarşısını almaq idi. Buna görə də o, bəzən gizli yollarla hərəkət edir, gözlənilməz vaxtda meydana çıxaraq üstünlük qazanırdı. Bu cür tədbirli davranış onun dəfələrlə çətin vəziyyətdən çıxmasına kömək etmişdir. Şahmalı silah işlətməkdə mahir olsa da, qan tökülməsini heç vaxt məqsəd saymamışdır. El arasında söylənilən xatirələrdə onun günahsız insanlara toxunmadığı, qadınlara, uşaqlara və qocalara qarşı həmişə mərhəmətli davrandığı bildirilir. Bu davranış Azərbaycan xalqının qədim döyüş əxlaqına uyğun idi. İgidlik yalnız düşmənə qalib gəlmək deyil, həm də gücsüzə əl qaldırmamaq demək idi. Şahmalı bu qaydaya ömrü boyu sadiq qalmışdır. Onun haqqında danışılan hadisələrdə cəsarətlə yanaşı, səbir və təmkin də diqqəti cəlb edir. Ağır anlarda tələsik qərar verməz, əvvəlcə hər tərəfi ölçüb biçərdi. Yol yoldaşlarının fikrini dinləyər, sonra ən doğru hesab etdiyi qərarı qəbul edərdi. Bu xüsusiyyət ona həm döyüşdə, həm də gündəlik həyatda üstünlük qazandırmışdı. İnsanlar onun yalnız güclü deyil, həm də müdrik olduğunu qəbul edirdilər. Dağlarda keçən həyat Şahmalını fiziki cəhətdən daha da möhkəmləndirmişdi. Günlərlə yol getmək, sərt hava şəraitinə dözmək, az qida ilə kifayətlənmək onun gündəlik həyatının bir hissəsinə çevrilmişdi. Bütün bu çətinliklərə baxmayaraq, o ruhdan düşmür, yoldaşlarını da ruh yüksəkliyi ilə yaşamağa çağırırdı. Onun dözümlülüyü dəstədə olan başqa igidlərə də güc verirdi. Xalq arasında dolaşan rəvayətlərdə Şahmalının düşmən qarşısında qorxu hissi keçirmədiyi xüsusi vurğulanır. Lakin bu, düşünülməmiş cəsarət deyildi. O, təhlükəni düzgün qiymətləndirir, yersiz riskə getmirdi. Əsl igidliyin yalnız qılınc çalmaqdan ibarət olmadığını, ağıllı davranışın da böyük dəyər daşıdığını yaxşı bilirdi. Buna görə də onun hərəkətləri həm yoldaşları, həm də xalq tərəfindən rəğbətlə qarşılanırdı. Qaçaq Şahmalının igidliyi yalnız döyüş meydanı ilə məhdudlaşmırdı. O, gündəlik davranışında da mərd insan olduğunu göstərirdi. Çətin vəziyyətdə olan ailələrə kömək edir, ehtiyac içində yaşayan insanları himayə etməyə çalışırdı. El arasında belə davranış, döyüşdə qazanılan qələbədən daha qiymətli hesab edilirdi. Çünki xalqın gözündə əsl igid yalnız silah işlədən deyil, həm də mərhəmətli və vicdanlı insan idi. Şahmalı üçün yurt sevgisi böyük dəyər daşıyırdı. O, doğulduğu torpağı, yaşadığı eli və xalqını ürəkdən sevirdi. Bu sevgi ona ən ağır günlərdə belə güc verirdi. Dağlarda keçirdiyi çətin illər, yorucu yollar və saysız təhlükələr onun iradəsini sarsıda bilməmişdi. O, hər zaman doğma elinin azad və başıuca yaşamasını arzulayırdı. Məhz bu düşüncə onun bütün mübarizəsinin mənəvi dayağı olmuşdur. Qaçaq Şahmalının göstərdiyi igidliklər zaman keçdikcə xalqın yaddaşında qəhrəmanlıq örnəyinə çevrilmişdir. Onun adı mərdlik,
qorxmazlıq, sədaqət və ədalət duyğusu ilə yanaşı çəkilmiş, igidliyi haqqında danışılan xatirələr nəsildən nəslə ötürülmüşdür. Bugün də Qaçaq Şahmalı Azərbaycan xalqının mənəvi dünyasında haqq uğrunda mübarizə aparan, çətinlik qarşısında sınmayan və elinə sədaqətlə bağlı qalan igidlərdən biri kimi xatırlanır. Hakim dairələrlə qarşıdurmaları. Qaçaq Şahmalının həyat yolunun ən mühüm cəhətlərindən biri hakim dairələrlə yaşadığı davamlı qarşıdurmalar olmuşdur. Bu qarşıdurmalar şəxsi kin-küdurətdən və ya var dövlət üstündə yaranmamışdı. Onun mübarizəsinin əsas səbəbi xalqın haqqını tapdalayan, sadə insanların ağır yaşayışına səbəb olan haqsızlıqlara qarşı çıxması idi. El arasında dolaşan söyləmələrdə Şahmalı öz mənafeyini deyil, elin mənafeyini üstün tutan, doğruluq uğrunda çətinlikdən çəkinməyən bir igid kimi təsvir edilir. Həmin dövrdə hakim dairələr xalq arasında böyük nüfuz qazanan qaçaqları özləri üçün təhlükə hesab edirdilər. Çünki belə igidlər təkcə silah gücünə deyil, xalqın dəstəyinə də arxalanırdılar. Sadə insanlar onların yerini gizli saxlayır, təhlükə barədə xəbər verir, lazım gəldikdə ərzaq və başqa ehtiyaclarını ödəməyə çalışırdılar. Bu xalq birliyi Qaçaq Şahmalının uzun müddət mübarizəsini davam etdirməsində mühüm rol oynamışdır. Qaçaq Şahmalını ələ keçirmək üçün müxtəlif yollar sınanırdı. Onun gizləndiyi yerlər öyrənilməyə çalışılır, tanışları və yaxın çevrəsi nəzarət altında saxlanılırdı. Bəzən müxtəlif vədlərlə adamlar ələ alınmaq istənilir, bəzən isə qorxu yolu seçilirdi. Lakin el arasında Şahmalıya olan hörmət və inam bu cəhdlərin çoxunun nəticəsiz qalmasına səbəb olurdu. İnsanlar onu satmağı böyük xəyanət sayırdılar. Şahmalı yaxşı anlayırdı ki, açıq qarşıdurmada say və imkan baxımından üstün olan qüvvələrlə uzun müddət döyüşmək çətindir. Buna görə də o, daha çox tədbirli davranmağa üstünlük verirdi. Yerini tez-tez dəyişir, dağlıq və meşəlik ərazilərdən bacarıqla istifadə edir. Hər addımını düşünərək atırdı. Bu ehtiyatlılıq onun dəfələrlə təqibdən qurtulmasına kömək etmişdir. Rəvayətlərdə göstərilir ki, Şahmalı heç vaxt günahsız insanları təhlükə altına salmaq istəmirdi. Əgər hansısa kəndə qalması həmin kəndin əhalisi üçün təhlükə yarada bilərdisə, o, oradan uzaqlaşmağa üstünlük verirdi. Çünki onun üçün xalqın salamatlığı hər şeydən üstün idi. Bu davranış kəndlilərin ona olan hörmətini daha da artırırdı. İnsanlar belə bir igidin yalnız özünü deyil, başqalarını da düşündüyünü görürdülər. Hakim dairələrlə qarşıdurmalar təkcə silahlı toqquşmalarla məhdudlaşmırdı. Bu, həm də iradələrin qarşıdurması idi. Bir tərəfdə haqsızlıqla barışmayan, ləyaqətini hər şeydən üstün tutan insanlar, digər tərəfdə isə onları susturmağa çalışan qüvvələr dayanırdı. Qaçaq Şahmalı bu mübarizədə öz mənəvi mövqeyini heç vaxt dəyişməmişdir. O çətinlik nə qədər böyük olsa da, doğru bildiyi yoldan dönməmişdir. Şahmalının ən mühüm xüsusiyyətlərindən biri soyuqqanlılığını qorumağı bacarması idi. Təhlükəli anlarda təşvişə düşməz, vəziyyəti diqqətlə qiymətləndirərdi. O bilirdi ki, tələsik verilən qərar həm özünün, həm də yoldaşlarının həyatı üçün ağır nəticələr doğura bilər. Buna görə də hər bir addımını ölçüb biçər, yalnız ən münasib vaxtda hərəkət edərdi. Bu xüsusiyyət onu bacarıqlı rəhbər kimi tanıdırdı. El arasında söylənilən xatirələrdə Şahmalının düşməninə qarşı da müəyyən əxlaq qaydalarına əməl etdiyi bildirilir. O, silahsız və müdafiəsiz insana toxunmağı igidliyə yaraşdırmazdı. Azərbaycan xalqının qədim döyüş anlayışında mərdlik yalnız qalib gəlmək deyil, həm də insanlıq ölçüsünü qorumaq idi. Şahmalı bu ölçülərə ömrünün sonunadək sadiq qalmışdır. Hakim dairələrin bütün səylərinə baxmayaraq, Qaçaq Şahmalının adı xalq arasında hörmətlə çəkilməyə davam edirdi. Bunun əsas səbəbi onun qazandığı mənəvi nüfuz idi. İnsanlar yaxşı bilirdilər ki, Şahmalı şəxsi mənfəət üçün deyil, haqq uğrunda mübarizə aparır. Elə buna görə də onun haqqında danışılan xatirələr zaman keçdikcə daha da yayılmış, xalq yaddaşında dərin iz buraxmışdır. Qaçaq Şahmalının hakim dairələrlə qarşıdurmaları Azərbaycan xalqının tarixində haqq və haqsızlığın mübarizəsinin bir nümunəsi kimi qiymətləndirilir. Onun göstərdiyi dözüm, cəsarət, uzaq görənlik və mənəvi möhkəmlik sonraki nəsillər üçün örnək olmuşdur.
O sübut etmişdir ki, insanın həqiqi gücü yalnız silahında deyil, vicdanında, ləyaqətində və doğru bildiyi yoldan dönməməsindədir. Buna görə də qaçaq şahmalının adı xalqın yaddaşında mərdlik, qeyrət və ədalət uğrunda mübarizənin rəmzlərindən biri kimi yaşamaqdadır.